Mənim 190 manatlıq bir dəfəlik yardıma ehtiyacım var. Amma Nazirlik müxtəlif səbəblər gətirərək bu bir dəfəlik ödəməni verməkdən imtina edib. Hətta 190 manata ehtiyacım olduğunu sübut da edə bilərəm, deyənlərin çoxluğunu nəzərə alaraq Telesəhər məsələyə aydınlıq gətirməyə çalışıb. Oxu24.com xəbər verir ki, verilişdə qonaq olan Dövlət Məşğulluq Xidmətinin rəis müavini Cəmaləddin Quliyev qaranlıq məqamlarla bağlı suallara cavab verib. Cəmaləddin Quliyev 190 manata ehtiyacı olduğunu sübut edə biləcək vətəndaşların qurumun yerli şöbələrinə şikayət və ərizə ilə müraciət etməli olduğunu bildirib. Xidmətin rayon şöbələri də daxil olmaqla bu istiqamətdə işlər həyata keçiririk. Yerli qurumlar vətəndaşların ərizə və şikayətlərinə baxır, imtinanın səbəbləri aydınlaşdırılır və əhaliyə cavab verilir. Belə hallar olub. Mən onu qeyd edim ki, 190 manatlıq bir dəfəlik ödəmənin təyin edilməsi sistem vasitəsilə həyata keçirildi. Bu təkcə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sistemi vasitəsilə edilmədi. Həmin məlumatlar digər qurumların da sistemləri ilə yoxlanıldı. Yoxlanılma zamanı xətalar ola bilər. Mənbə oxu24.com saytından.